Doktor, mənim belimdə problem olduğu üçün sizdən əlaqə saxlamışam. Belində nə var? Belimdə grija var. 5-ci qəvərədə 5 milli. Bəli. Gəzə bilmirsiniz? Gəzirəm, oturanda elə bir ağrıyır biraz. Sızıldama verir. Onun dedim sizdən öyrənərdim nədir müalicəsi. Fərhad bəy, siz götürərsiniz kartof püresi düzəldərsiniz, soğutma pişirərsiniz, əzərsiniz. İçərisinə ağ neft qatarsınız və bir qaşıqda qırmızı istot, biber tozu qatarsınız, acı biber. Onu qatarsınız, sonra onu bağlayarsınız həmin yerə, üstündən də yun bağlayın və fikir bir yandırsa açın, çox saxlamayın. O ağrılarınıza xeyli kömək eləyəcək. Ancaq məsləhətim budur ki, köhlü müalicə üçün gələsiniz bir dəfə bizə Doktor Seyfəddin klinikasına dəqiq baxım yoxlayım, ondan sonra nə imkan var. Orada arı zəhərini heç nə əvəz eləmir, ay qardaşım.